Fransanın qərbindəki Saint-Solin kommunası yaxınlığında kənd təsərrüfatı məqsədləri üçün suvarma hövzələrinin yaradılmasına qarşı etiraz aksiyası keçirilib. Çox keçmədən nümayiş ixtişaşlara çevrilib. Polis etirazçıları dağıtmaq üçün rezin güllələrdən, gözyaşardıcı qaz qumbaralarından və su şırnaqlarından fəal şəkildə istifadə edib. Nəticədə 200-ə yaxın adam xəsarət alıb. Fransa hüquq mühafizə orqanlarının məlumatına görə ixtişaşlar zamanı 35-dən çox polis əməkdaşı da yaralanıb. Qeyd edək ki, Saint-Solin kommunası ərazisində suvarma hövzələrinin tikintisinə qarşı etiraz 2022-ci ildən davam edir. Ümumilikdə layihəyə görə ərazidə ümumi həcmi bir neçə 100 min kub metr su tutumu olan 16 su anbarı yaradılmalıdır. Yeri sakinlər torpağın münbitliyinin azalacağını, eləcə də təbii su ehtiyatlarının tükənəcəyini və nəticədə ətraf mühitə zərər dəyəcəyini bildirərək bu plana qarşı çıxırlar. Thank you.